Salam uşaqlar, hər vaxtınız xeyir. Bugün sizə izah edəcəyim test 5-9-cu siniflər üçün hazırlamış riyaziyyat test toplusudur. Bu topludan natural ədədlər mövzusunun 1-dən 144-ə qədər izahını aparmışdır. Növbəti sualımız 144-cü sualdır. Sual belədir. 102 kiçikdir, bərabərdir x-dən, kiçikdir, bərabərdir 123-dən. Bərabərsizliyini ödəyən. Yəni, burada ədədlər 102-dən böyük, 102-yə bərabər, 122-dən kiçik, 122-yə bərabər olan ədədlər olmalıdır. Bərabərsizliyini ödəyən və 3-ə qalıqsız bölünən neçə natural ədəd var? Bunun biz düsturunu bilirik. Belə A, B parçasında, məsələn, neçə dənə 3-ə bölünən ədəd var deyiləndə yazırdıq. B çıxılsın A. Bölünsün 3, üstə gəlinsin 1, düzdür. Ancaq bir şeyə də diqqət yetirməliyik ki, bu verilən ədədlərin hər biri soruşulan ədədə bölünməlidir. Ancaq uşaqlar bunu edə bilməyən sayıf da tapa bilər. 102, 103, 104, 105, 122-yə qədər 122-nin özü də daxildir. Yəni bunların içində 3-ə bölünənləri seçib də tapa bilərsiniz. Aha, 102, 122. Baxıram, 3-ə bölünməsi düzdür, 3-ə bölünməsi. Bir dedik ki, qaydada əsas şərtlərdən biri də odur ki, verilən ədədlərin hər biri 3-ə bölünməlidir. Baxın, 102 3-ə bölünür, çünki 1-nə 2-nin cəmi 3-ədir. Buna baxıram, 1, 2, 3, 5. Bu bölünmədir. Aha, nə etmək lazımdır? Onda bunu istənilən aralığa qədər uzaldasıyam, düzdür. Şərtə uyğun üstünə bir gəlib, ancaq sonra bir çıxasıyam. Niyə? Çünki bunu uzatdım, axı, böyütdüm. Şərti ödəməz. Bizdə 122-dən kiçik, 122-yə bərabər. Bunu mən bir dənə artıranda bu edəsidir 123. Bir də fikirləşə bilərsiniz. Bunu artırdım deyə, daha bunun üstünə bir gəlmirəm. Düzdür uşaqlar, yəni ikisində də eyni nəticəni alıram. 122 çıxılsın, 102 bölünsün, 3. Bax, burada bölünməyəcək. Niyə? Mən bunu topladım, 5 elədi. Mən də deyirəm ki, bunu bir vahid nağarmalıyım, artırmalıyım. 123 oldu, üstə gəlinsin 1 yazıramsa, çıxılsın da 1 yazmalıyım. Ona görə nə üstə gəlin, nə də çıx 1-yə yazmayım. Onsuz 1-dən 1 çıxanda yenə 0 edəsində. 123-dən 102-ni çıxıram. Nə qalır? 21. 21-i bölürəm 3-ə. Nə edir? 7. Deməli, 102 ilə 122-nin arasında 3-ə bölünən 7 dənə ədəd var. Düzgün variantımız deməli hansındadır? Y variantındadır. Aha, 145 nömrəli misala baxaq. 145 nömrəli misalımız belədir. Aşağıdakılardan deyir hansı? Aşağıdakılardan hansı? 3-ə bölünür. 3-ə bölünür. Birinci sual belədir. 300 2. B bəndində 4, 3, 3 belə üçlər yazılıbdır. Sonra C bəndində belə bir şey yazılıb. 1, 3, 1 nöqtə vurulsun 243-ün kubu. Deməli uşaqlar, 3-ə bölünür deyir. Hansılar 3-ə bölünür? Bax, bunu necə yazıram? Yəni, 0-lar 2. Düzdür. Məsələn, tutam topladım. 3-dən 2, 5 elədi, alınmaz. Tutam bunu topladım. 7, 10, 13, 16, yenə alınmaz. Düzdür. Ancaq baxırıq ki, variantların hər hansı birində bizə mütləq bir dənə ipucu olan misal verir. Amma bu misala diqqətlə baxsaq, görərik ki, 131-dir, 243-ün kubudur. Biz demişdik ki, vuruqlardan biri soruşulan ədədə bölünərsə, hasil mütləq bölünər. Bax, vuruqlardan birini götürüm hələ ki. 1, 3, üstə gəl 1. Nədir? 4, 5. Bu bölünmədi. Düzdüm. 131, 3-ə bölünmədi. Buna baxıram. 243. 2-nin üstünə 4 gəldim. 6, 6-nin üstünə 3 gəldim. 9. 9, 3-ə bölünür. Ancaq 131 bölünmədi. Biz dedik ki, onlar biri bölünsə, onlar deməli, burada 3-ə bölünən hansı variantımızdır? C variantımızdır. Bu bizim 145-ci sualımız idi. 146-da yenə eyni qaydadır. Yəni, o sıfırlar olanları
belə nöqtələri olanları yoxlamasanız da olar. 147 nömrəli misalın izahına baxaq. Misal belədir. 3A çıxılsın içinin mörtəzə kvadratı. Deyir ki, tək ədəddir. Aşağıdakı ifadələrdən hansı həmişə təkdir? Həmişə təkdir deyəndə, yəni biz A'ya tək və küt qiymət veririk. A bərabərdir 1, A bərabərdir 2. Kiçiyini verirəm ki, hesablama daha asan da olsun. Məsələn, burada A'nın yerinə 1 qoymalıyam, neçə qoymalıyam, bilmirəm. Cavab tək olmalıdır. 1 də qoyub yoxlayıram, 2 də. Baxın, 3 vurulsun, 1 çıxılsın, 2. Düzdür. 3-ü 1-ə vurdum. 3. 3-dən 2 çıxdım. Nədir? Qayda ilə edə bilərsiniz. Təhcüd hasili ilə. 3. 3-dən də 2 çıxdım. 1. 1-in kvadratı da, kubu da olsa, nə olsa da uşaqlar, biz bilirik ki, nədir həmişə? Təkdir. Düzdür. Sonra 2 yazıram. 2-ni 3-ə vurdum. Nə etdi? 6. 6-dan 2 çıxdım. 4. 4-ün kvadratı nə idi? Küt edir. Deməli, biz bilirik ki, 2 ödəmədir. Bizdə ödəyən hansı oldu? A bərabərdir 1 oldu. İndi variantların hamısında qoyub yoxlayıram ki, görüm hansında təkdir. A bəndi belədir. A kvadratı üstə gəlinsin 3. Bərabərdir. A'ya nə almışam? 1. 1-in kvadratı 1. Üstünə 3 yaldım. Bu 4 elədir. A bəndi olmadı. B bəndi 2. A üstü 5. Üstə gəlinsin 6. 2-ni 1-ə vurdum. 2 üstünə 6 gəldim. 8. B bəndi də olmadı. C bəndinə baxıram. A üstü 5, üstə gəlsin. A üstü 3, üstə gəlsin. A-yə. 1 üstə gəl, 1 üstə gəl, 1. Nə etdi? 3. Birinci təklərin cəmi nəyə bərabər oldu? Təkə. Deməli, 147-də düzgün variantımız C variantı oldu. Burada təkdir. Sonra 148-də eyni qayda misaldır. Yazmıram uşaqlar. 149 nömrəli misala baxaq. Misal belədir. 149. A vurulsun B. Bərabərdir 864-ə. İki ədədin ortaq olmayan sadə vuruqlarının hasili. Sadə vuruqlarının hasili ortaq olmayan S-yə bərabərdir. 6-dır. Əbobu tapın. Əbobun düsturunu yadımıza salırıq. Əbob bərabərdir. Kök altında A vur B bölünsün S düsturudur. Buradan əbob bərabərdir. Kök altında A vur B'nin yerində neçədir? 864-dür. C'nin yerində neçədir? 6-dır. 864-ü 6-ya bölüb, sonra ondan biz kök çıxardasıyıq. Bərabərdir. 864 bölünsün 6. 1 dəfə 6, 26-da 4 dəfə 24, 2, 24-də də 6, yenə 4 dəfə 144. 144. Əbob da bərabərdir. Hansı ədəd öz-özünə 2 dəfə vursam 144 edər? Əlbəttə ki, 12-ni. Deməli, 149-da düzgün variantımız A variantıdır. Aha, növbəti sualımız 150-ci suala baxın. Bu da yenə eyni qaydadır yazdım uşaqlar. 151. Aha, ədədlərdən hansı deyir 8-ə bölünür? 151-ci sualımızda ədədlərdən hansı 8-ə bölünür? Gəlin baxaq burada. Baxın, 8-ə bölünmə qaydasını yadıma salıram. 8-ə bölünmə şərti necə idi? Verilmiş ədədin son 3 rəqəmi, yəni son 3-ünü əmələ gətirən 8-ə qalıqsız bölünməlidir. Yada ki, son 3 rəqəmi 0-la bitməlidir. Baxıram A bəndinə. A bəndində nədir? 451. 451 8-ə bölünməz. Həm də 8-ə bölünmə şərtini 2 və 4 şərtindən istifadə edərik. Sonu təkdir. Bu tək olduğuna görə 2-yə bölünməz. Bu olmaz. İkinciyə keçdik. 4 dedim. 4 ilə 8 ilə bölünmə əlamətini. 4 ilə 2 ilə də edə bilərik. Çünki 4 ilə 2, 8 bərabər deyilmi? Və yaxud da 8-in öz bölünmə şərti ilə. Bax, burada oldu 168 son 3 rəqəmi. 168 8-ə bölünür, düzdür. 2-yə də bölünür, 4-ə də bölünür. Deməli, bunlardan hansı 8-ə bölünür? B variantındakı 23168. 6-ya bölünmə əlamətində də 2-yə və 3-ə bölünənlər hamısı 6-ya bölünür. 153 nömrəli misalın izahına baxaq. 63452 vurulsun 24532.
Hasilinin 25'e bölünməsindən alınan qalığı tapın. Deməli, bunları ayrı-ayrılıqda 25'e bölürüm. Alınan qalıqları bir-birindən vurub, yenidən 25'e bölürüm. Baxın, 25 də 5-imidir. 5'i necə edirdik? Son 0 və 5 ilə bitməliydi. Bunda da son 2 rəqəmini götürüm. Son 2 rəqəmini götürdüm. Bölürəm 25'e. Burada qalıq nə qalar? 2 düzdür. 50 olsa qalıq qalmaz axı. Bu 32'ni götürdüm. 32'ni bölürəm 25'e. 32'nin içində 25. Bir dəfə yerləşdi. Düzdür. 7. 7 də mənim nəyim qaldı? Qalığım qaldı. Düzdür. İndi 2 qalığı bir-birinə vururam. Çünki burada vurma əməli var. 2 vurulsun 7. Bərabər nə etdi? 14. Deməli, mən dedim ki, bunları vurup sonra yenidən 25'e böləsin. Düzdür. 14 bölünsün 25. Belə bir söz demişdim. Bölünən, böləndən. Bax, bundan. Çiçişdirsə, qalıq ilə bölünəndir. Bax, 14 bölünsün 25'de qalıq neçədir deyəndə, deyir ki, qalıq ilə 14'de bərabərdir. Məsələn, 5 bölünsün 9, qalıq neçədir deyirəm, qalıq 5'dir. Amma 9 bölünsün 5 deyəndə deyirəm ki, qalıq 4'dür. Bunlar yəni çox fərqli şeylərdir. Çiçiş olarsa, elə həmin ədəd qalığa bərabərdir. İndi bizə 14 idi. 14 25-dən kiçikdir, düzdür. Deməli 14 elə mənim qalığımdır. Düzgün variantımız C variantıdır. 154-cü sual. 50 ədədinin natural tam bölənlərinin sayını tapın. Birinci biz bilirik ki, 50 ədədini sadə qruplara ayırmalıyıq. Ayıra. Aha, 2-yə 25, 5-ə 5, 5 5-də 5-ə 1. Natural bölənlərinin sayını dedikdə biz belə bir düstur bilirik. A bərabərdir M üstə cəl 1, K üstə cəl 1 və yaxud da sadə vurulan sayına görə artır. Deyərsiniz ki, M nədir, K nədir? Baxın, burdakı 2 A-ya bərabərdir. Balaca A, yəni kiçik A hərfi. 5 kiçik B-yə bərabərdir. A vurulsun B. Bunların sayı isə bunun üstündəki M, K'dır. Bərabərdir. Baxın, A'nın yerine ne yazıram? 2. M'in yerine ne yazıram? 2'dən neçədən nədir burada? 1 dənə. M sayını bildi. Yəni, qüvvətidir. B burada nədir? 5'dir. Yazıram 5. 5'dən neçədən nədir? 2 dənə. Aha, indi gətirib düsturda yerine yazıram. Baxın, M'in yerine nə aldım? 1. Üstə cəl 1. Vurulsun. K'ni yerine aldım. 2. Üstə cəl 1. Bərabərdir. 2'nin üstünə 1 cəldim. 3. 1'in üstünə 1 cəldim. 2. Nə etdi? 6. Ancaq tam bölənlərinin sayısaydı. Eyni düsturuydu. Sadəcə burada 2'ye vurardım. Deməli, 154'də düzgün variantımız C variantıdır. 155 nömrəli misala baxaq. Deyir ki, ədədlərdən neçəsi sadədir? Sadə ədədlər nə idi? 1-ə bölünən və özünə bölünənə. Yalnız 1-ə və özünə bölünən. Baxın, 13. Yalnız 1-ə və özünə bölünür. 51 olmaz. Çünki 51 3-ə bölünür. 14 olmaz. 2-ə bölünür. 39 olmaz. Çünki 3-ə bölünür. 53-ə baxın. 53 2-ə bölünmür. 3-ə bölünmür. 4-ə bölünmür. 1-i də 53. 27 3-ə bölünür. Olmaz. 29. Neçədən oldu? 3 dənə. 3 dənəsi sadə ədəddir. Sonra 156-cı suala baxaq. 156-cı sualda bizdən nəyi soruşur? Deyir ki, bu ifadəni bax, gördük belə. 1 vur 2 vur 3 vur 4 vur 5 vur 6 vur 7 üstəcəl 15 ədədinin 12-yə bölünməsindən alınan qalığı tapın. Deməli, uşaqlar, birinci bu hissəyə baxırıq, vurma hissəsinə baxırıq. Əgər vuruqlardan hansısa ikisinin hasil 12-yə bölünürsə, onda bu hasil mütləq 12-yə bölünməsidir. Baxaq, məsələn, 4 vur 6 nə edir? 24. Düzdür, 12-yə bölündü. Deməli, buradakı hasil 12-yə bölünür. Burada qalıq yoxdur. Qalıq bizdə hansı hissədədir? Bax, burada.
Qalıq burdakı 15-dir. 15-i 12-yə bölürəm. Qalıq neçə qalar? 15-i 12-yə böləndə qalıq 3 qalar. Düzgün variantımız 156-da D variantıdır. Sonra 157-də də 17-dir sonuncu. 17-ni 14-ə bölürəm. Qalıq burada neçə qalar? Yenə 3 qalar. 157-də də düzgün variantımız B olar. Sonra 158 nömrəli misalə baxaq. Deyir ki, həm 2-yə, həm də 7-yə bölünən neçə 2 rəqəmli ədəd var? Bunlar sizlə çox işləmişik. Yenə yazaq bunu. Həm 2-yə, həm də 7-yə. 2 ilə 7 deyiləndə, yəni 2 ilə 7-nin hasili 14 götürüm. Düzdür? 14. Neçə 2 rəqəmli ədəd var? Deməli, 2 rəqəmli ədəd. 2 rəqəmli ədədlərin ən kiçiyi 10, ən böyüyü neçədir? 99-dur. Ancaq bunların hər ikisi 14-ün bölünən olmalıdır. Onu uzaldıram 14-ə, yəni böyük istənilən məsafəyə qədər darta bilərik. 14-ə, 99-u isə kiçildirəm. Niyə? Çünki 99 14-ə bölünməz axı. Ona görə bunu edirəm 98. Nə dedik? Düsturla 98-dən 14-ü çıxıb, bax burada 14-dür də, düzdür? 14-ü çıxıb 14-ə bölüb üstünə 1-i gəlirəm. 98-dən 14-ü çıxıram. 4 8 84, düzdür? 84 bölünsün 14. 84 14-ü mənə düşər 6. Üstünə də 1 gəldim, 7. Deməli 2-yə həm də 7-yə bölünən 7 dənə 2 rəqəmli ədəd var. 158-də düzgün cavabımız B variantıdır. Sonra 159. 159-cu sualımız belədir. A, B natural ədədlərə daxildir. Bəli, 159. A, B daxildir natural ədədlərə. Ortaq olmayan sadə vuruqların hasili, yəni C, bərabərdir 6. Əbob A, B bərabərdir 15 olarsa, əçob A, B bərabərdir suala. Deməli, uşaqlar, biz belə bir düstur bilirdik. Əçob A, B bölünsün əbob A, B bərabərdir nəyə? C-yə. Düzdür? İndi buradan verilən nəyi yerinə yazırıq? Baxın, əçob verməyibdir. Heç nə yazmıram yerinə. Əçob olduğu üçün yazıram. Əçob A, B. Əbob A, B-yə nə verib? 15 verib. Düzdür? 15. C-yə nə verib? C-yə də veribdir 6. Baxın, bunu çarpaz vursam. Əçob A, B. Nəyə bərabərdir? 15 vurulsun 6-ya. Düzdür? 15 vurulsun 6-ya. 15-i də 6-ya vururam. Nədir? 90. Deməli, əçob AB nəyə bərabərdir? 90-a bərabərdir. 159-da düzgün cavabımız Y variantıdır. 160-da eyni qaydadır. Uşaqlar, 170, 180. Bunlar hamısı eyni qayda misallardır. Ona görə yazmıram. Növbət sualımız 163-dür. 163-cü sualımız belədir. X bərabərdir 3455, Y bərabərdir 6873 olarsa, X üstə cəmsin Y-in 9-a bölünməsindən, içsin yəni cəminin 9-a bölünməsindən alınan qalığı tapın. Uşaqlar, əgər cəmdə toplananların hər biri 9-a bölünərsə, cəmdə 9-a bölünür. Ancaq hər ikisi bölünməlidir. Hər ikisi bölünməlidir. İstəsəniz bunu elə də bilərsiniz və yaxud da ikisini siz başa düşən kimi toplayın x-lə y-i. 34555 üstə gəlinsin 68073. 8 12, 13, 9, 10.
düzdür. Bunun 9-a bölünməsini hesablayaq. 9-a bölünmə şərtindən istifadə edə bilərsiniz. 1 ilə 3-ü topladım 4, 4-ün üstünə 2 gəldim 6, 6-ın üstünə 8 gəldim 14. 14 9-a bölünür, ancaq qalıq qalıq. 14-ü 9-a bölündə qalıq nə qalır? Qalıq 5 qalar. Deməli 163-də düzgün variantımız B variantıdır. 164-də eyni qaydadır uşaqlar. 165-ə baxın. Aha, baxın yenə eyni sualdır. A vur B 484-dür. Ortaq olmayan sadə vuruqların hasili, yəni C 4-dür. Əbobu tapın. Yenə nəyi dəyişək? 3 altına 484 bölünsün 4. Alınan cavabdan da sonra çox çıxardırıq. 166-cı sual fərqli sualdır. Bunu yazaq. 166. 2 natural ədədin. Aha. 2 natural ədədin hasili 29-dur. Natural ədəddir. Hasili 29-dur deyir. Aha 29 necə ədəddir? Sadə ədəddir. Düzdür. Hansı ədədlərin hasili 29 olar? 1 ilə 29. Bu ədədlərin cəmini tapın. 29 ilə 1-in də cəmi nəyə bərabərdir? 30-a bərabərdir. Düzgün variantımız C variantıdır. 2 sadə ədədin cəmi 5-dir. Bu ədədlərin cəminin hasilini tapın. 2 dənə sadə ədəd hansılar da 2, 3. Onların cəmi 5-dir. Hasilini tapın. Hasil nədir? Vurmadı. 2-ni 3-ə vururam. 6. Deməli 167-də düzgün variantımız D variantıdır. 168 hasili 37-dir. Yenə hansı ədəddən hasili 37-dir? 37 ilə 1-in 2-sinin cəmini tapın. 38. Bu da olacaq nə? B variantı. Sonra 169 nömrəli misala baxaq. 169-cu sualımız belədir. Verilmiş ədədlərdən hansılar 11-ə tam bölünür? Aha, biz bunun açılma qaydasını bilirik. A bəndi belədir. A, B, üstü xət çıxılsın B, A-ya. Bunu belə açıram. Düzdür 10, A, üstə gəl B, çıxılsın. Burada əslində bulanın ortasında toplam əməl var. Sadəcə mənfiyə ki, bu qabata çıxma olması olduğuna görə 10, B, çıxılsın A olur. Bərabərdir. 10 A-dan 1 A çıxıram. 9 A, çıxılsın 9, B. Buradan ortaq 9-u çıxardım, çıxardım. A çıxılsın B. Deməli, bu çöldə çıxardılan ədəd 9-un bölünən olmalıdır. Olarsa, deməli, bu 9-a bölünür. Ancaq bizdə deyir ki, 11-ə. 11 deyil axı, olmaz. Sonra B variantına baxaq. B variantında deyir ki, AC yenə 10. A, bu da çox fərqli oldu, olmaz. C variantına baxım. 169-dur. Aha, C variantına baxım. Nə deyir? AB üstə gəlsin BA. Bunu hesablayım. AB üstə gəlsin BA-ya. Bərabərdir. 10A üstə gəlsin B. Üstə gəlsin 10B üstə gəlsin A. Birinci təkliç 10-luq. Təkliç 10-luq. A ilə A-nı toplaya bilərəm. 10A ilə 1A. Bərabərdir 11A. Buradan yazım 11A, üstə gəlsin 11B. Buradan ortaq vuruq 11-i götürsəm, nəyə qalar? A üstə gəl B. 11-11-ə bölünür, bölünür. Düzdür. Deməli, düzgün variantımız C variantıdır. Sonra növbəti sualımız 170-ci sualdır. Sual belədir. 2K üstə gəl 3K. K üstə gəl 7. Qarşıqlı sadə ədədlər olmursa, 2K üstə gəlsin, K üstə gəl 7-ni tapın. Aha, deməli, bunlar qarşıqlı sadə ədədlər deyil. 2K üstə gəl 3 və K üstə gəl 7. Qarşıqlı sadə ədədlər deyil. Qarşıqlı sadə ədədlər deyil, özlərində əbobunu soruşur bizdən. Əbob nəyə bərabərdir? Əgər bunlar qarşıqlı sadə ədədlər olsaydı, qarşıqlı sadə ədədlər olsaydı, bunu nəyə dərdim? Mən bunun hasilini nəyə götürərdim? Deyərdim ki, yəni qarşıq sadə ədədlərin ortaq vuruğu olmayan ədədlərdir. Düzdür, ortaq vuruğu yox idi bunlar. Ancaq qarşıq sadə ədəd deyil. Ona görə mən nə edirəm? Bunların ikisini bir-birinə bərabər götürüb həll edirəm. 2K, K-nı gətirdim bu tərəfə, çıxılsın K. 7,
3'ü de çektirdim bu tarafa. 3. K da beraberdi 4. Düzdür. K'ya qiymət aldım. Birbirine beraber ettim. K'nın yerine getirip qiymətini yazıram. 2 vur 4. Üstü cansın 3. Neydir? 11. Deməli, əbob neye beraberdir? 11'e beraberdir. Bu hansı variantdadır? 170'de. Bu bizim Y variantında. 171 nömrəli misala baxaq. Misal belədir. N natural ədədini 13'e bölüşdə. N bölünsün 13. Qalıqda, yəni bura cavabı 1 yazım. Qalıqda 9 alınır. N kvadrat çıxılsın 13 ədədini. N kvadratı çıxılsın 13 ədədini. 13'e bölüşdə. Qalıqda nə alınır? Uşaqlar, biz bunu eyni tapa bilərik belə. Bax, 13'ü 1'e vurur, üstüne 9'u gələrəm. Düzdür. Ondan sonra belə edirəm. Bizim işimiz həmişə qalıqlandır. Qalıqda neçədir? 9. 9'u gətirib qoyuram eyni yerine. 9'un kvadratı çıxılsın 13. Bərabərdir. 9'un kvadratı neydir? 81. Çıxılsın 13. Düzdür. 81'den 13'ü çıxıram. 11'den 3 çıxdım. 8. 7'den de 1 çıxdım. 6. 68. 68'i 13'e bölürüm. 68 de 13 demeli. 5, 6, 6 defa olsa olmaz. 5 defa. 5 tane 3, 15. 5 tane 1, 5. 1 de ya da 6. Burada qalıq ne kaldı? Qalıq 3 kaldı. 171'de düzgün variantımız A variantıdır. Yani qalıq koyup yazsanız daha asan olur. Sonra 172. 172. sualımız belədir. A kvadratı üstü cihazı B kvadratı 7'ye tam bölünür. Aha, bu hansı ədəddir? 7'ye tam bölünür. Sonra A kvadratı üstü cihazı B kvadratı üstü cihazı 8 ədədini 49'a böldükdə bölünsün 49. 49'a böldükdə qalıqda neçə alınır? Baxın uşaqlar, A kvadratı üstə cihazın B kvadratı 7'ye tam bölünürsə. Deməli, məsələn, bu olsun 7'nin kvadratı üstə cihazı, məsələn, 7'nin kvadratı. 49'un kvadratı 49. Belə, ikisinin cəmi 7'ye bölündü, düzdür. Bax, bura kimi 7'ye bölündüsə. 49 da 7 vurulsun 7 deyilmi? Düzdür. 7 vurulsun 7. Burada artıq qalan bir dənə nə olur? 8. Deməli, 8 bölünsün 49, qalıq elə 8'ə bərabərdir. Düzgün variantımız Y variantı. Çünki artıq olan burada bir 8 oldu. 173 nömrəli misalın izahına baxaq. N vurulsun. N üstəcəl 1. Bərabərdir 132. Əçob. 2N vurulsun. 2N üstəcəlsin 2. Bunu hesablayın deyir. Birinci uşaqlar, biz bunu sadeləşdirək. Əçobu necə tapırıq? Verilmiş ədədlər sadə vuruqlara ayırırıq. Bunu ayırdım. 2 vurulsun, n etdi. Düzdür. İndi bunu ayırdım. Buradan ortaq vuruq çıxartdım. Nə oldu? N üstü cihazın 1. Əçobun tapılma qaydası necə tapırdı? Böyüyünü yazırıq. N üstü cihazın 1. Çiçiyində bundan artıq nə var? 2 hərçisində var. Burada artıq qalan n-di. Deməli, belə bir şey aldım. 2N vurulsun. N üstə cəl 1. Bərabərdir. Hesablayıram. 2-ni yazıram. Vurulsun. Bura diqqətlə baxsaq. N vurulsun. N üstə cəl 1. Baxın. N vurulsun. N üstə cəl 1. Nəyə bərabər? 132-yə. Bərabərdir. 4, 6, 2. 264. Baxın. Düzgün cavabımız C variantındadır. 173-də. 174 də eyni qaydadır, sadəcə 210-dur, yenə eyni nəticədir. 175 nömrəli misal izahına baxaq. Misal belədir. 2 rəqəmli ədədin A onluqlarının B təşriklərinin sayını göstərir. Məsələn, 2 rəqəmli ədəd A, B, bilir ki, bu A onluqdur, B də təşrikdir. İndi bizdən nəyi soruşur? A üstə cansın B bərabərdir 6. Şərtini ödəyən ədədlərin sayını tapın. Məsələn, belə bunu ilə sizə çaşdırırsa belə edin. Birdən başlayım. 6, cəm 6 olan ədədlər, yəni natural ədədlərdən söhbət gedir. 1 üstəcəl 5, 6,
Yəni 15 düzdür. Bax fikirləşin ki 15-dir. 1 üstə cəlb 5 15-dir. Sonra bunu çevirsəm 51 deyilmi? Onda 5 üstə cəlb 1 yazım. Yenə 6. Sonra 2 üstə cəlb 4. Yəni 24. Düzdür? Rəqəmlərini cəmi 6 etmirmi? Bərabər 6. Bunu çevirib 42 yazsam yenə olar da onluq təkdir. 4 üstə cəlb 2. Yenə 6. 3 üstə cəlb 3. Yenə 6, yəni 33 çevirsəm də yenə 33-dür. Sonra 3 üstə cəlb 5 üstə cəlb 1-i də yazdım. 2 4 5. Aha, bir də bura yaza bilərəm. Məsələn, A-nın yerinə 6. Burada 0 yaza bilərəm. 6 üstə cəlb 0 bərabərdir 6. Ancaq bunu çevirib 0 6 yaza bilmərəm axı. Ona görə 6 üstə cəlb 0 yazdım. Neçədən oldu? 1 2 3 4 5 6 dənə. Deməli, neçə dənədir? 6 dənə. 175-də düzgün variantımız Y variantıdır. 176 da bunun fərqidir. Yenə fərqi 2 olanlar tapacaqsınız. Amma tutalım, verilibdir. A çıxılsın, B bərabərdir 2. Bunu yaza bilərik ki, məsələn, 9 çıxılsın, 7. Amma 7 çıxılsın, 9 qayıdı çevirib yaza bilmərəm. Axı, natural ədədlərdir. Burada mənfi ola bilməz. Yəni ki, natural ədədlər şərtini ödəyən misalları həll etmək lazımdır. Elə ədədlər qoymalıyıq ki, natural ədədlər şərtini ödəsin. Sonra 177-ci suala baxaq. İki rəqəmli ədədlərin yerini dəyişdikdə verilən ədəd 9 vahid azalar. Belə ədədlərin sayını tapın. Deməli, iki rəqəmli ədəd A, B. Bunun yerini dəyişdikdə nə olur? B, A. Düzdür. Ədəd, verilən ədəd, yəni əvvəlki ədəd. 9 vahid azalır. Azalma nədir? A, B çıxılsın, 9 bərabərdir B, A-ya. Bunda bilirdi, üstündə nəyi var? Xətti var, tərslik onluq. Aha, 10, A, üstə gəl, B çıxılsın, 9-a bərabərdir 10, B, üstə gəl, A-ya. Yazıram. 10, A, A-nı gətirin bu tərəfə. 10, A, üstə gəl, A deyil, demə, çıxılsın, A. Üstə gəlinsin, B, çıxılsın, 10, B-yə. Bərabərdir. 9 burada mənfidir. Bura çeşdi, nə oldu? Müsbət. 10A-dan 1A çıxdım, 9A. 10B-dən 1B çıxdım, 9B. Bərabərdir 9-a. Düzdür. Buradan 9-u ortaq vuruq götürsəm nə qalar? A çıxılsın, B bərabərdir 9. Hər tərəfi 9-a bölsəm, A çıxılsın, B 1-ə bərabər deyilmi? 1-ə bərabər, düzdür. İndi burada bu şərti ödəyən ədədlərin sayını tapıram. Məsələn, 9 çıxılsın, 8 bərabərdir 1. Eyni elə bir ki, 170 aldı. Bunun sadələşmiş formasıdır. 9 çıxılsın, 8, 1 alındı mı? Düzdür. Sonra 8 çıxılsın, 7, 1 alındı mı? 7 çıxılsın, 6, 1 oldu mu? 6 çıxılsın, 5. 1, 5 çıxılsın, 4. 1, 4 çıxılsın, 3. Bu da 1. Sonra 3 çıxılsın, 2. 1, 2 çıxılsın, 1. 1, aha, 1 çıxılsın, 0. Bərabərdir 1-ə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə. Elə buradan da bilərdik ki, bu 9 dənə. Sadəcə sizə göstərmək istədim ki, 176-da göstərmədim. O da eyni qayda ilə. 9 dənə ədəd var. 177-də düzgün variantımız D variantıdır. 178-də eyni belədir uşaqlar. Yenə yazmıram. 179 nömrəli misal izahına baxaq. Misal belədir. Ədədlərdən biri. 179. Ədədlərdən biri 10 üstü in, üstə gəlinsin 2. Naturaldır. Aha, yenə bu in natural ədədlərə daxildir. Deyir ki, bunlardan biridir. Sonra qayıdıb deyir ki, yəni bölənidir. Baxırıq. N-ə qiymətlər verdim. Məsələn, 1, n bərabərdir 2. Aha, belə qiymətlər verirəm. 10 üstü 1, üstə gəl 2. Bərabər 10 üstü 1 nədir? 10-dur. Üstünə 2 gəldim, 12.
Onun üstüne 2 yazırıq. 10 üstü 2 nə deməkdir? 100. 100 üstə gəl 2. 100, 2. Yenə 3 verim. Bir iki dənəsini göstərsəniz, bəs yəni bir dənədə də bilmək olar. 10 üstü 3 nə deməkdir? 1000 deməkdir. Üstə gəl 2. Nədir? 1002. Düzdür? İndi deyir ki, bunun vuruqlarından biridir. Baxın, A bəndinə veribdir 9. 12. Yəni 9 heç 12-nin vuruğudur mu? Yox. Yəni 12-ni 9-a bölmək olar mı? Olmaz. B bəndinə veribdir 10. Bunlar hansı 10-a bölünür? Heç biri olmaz. C bəndinə veribdir 5. 12 5-ə bölünür mü? Yoxsa sonu 0 və 5 olmalıdır. D bəndində veribdir 3, yəni vuruqlarından biri 3-dür, yəni 12-nin böləni deyil 3. Baxaq, 12 3-ə bölünür, 102 3-ə bölünür, rəqəmlərin cəmi 3-ə bölünür, 1002 3-ə bölünür. Deməli, düzgün variantımız nədir? 3-dür. Bu da hansı variantdadır? D variantındadır. 81-ci sualdır. 181-lə də 180 eyni qaydadır. 49 və 86. Ədədlərinin eyni bir ədədə bölündüsə, birinci ədədin qalığı 1, deməli 49 bölünsün, tutalım A. Cavaba 1 yazım, qalıqda 1 qaldı. Sonra deyir ki, ikinci ədədin qalığı 2 olur. Deməli 86 böl A bərabərdir 1 qalıq 2. Olarsa, bölənin ala biləcəyi ədədlərin cəmini tapın. Deməli, biz bunu qalıqlı bölmə düsturundan istifadə edərək yazsaq, bölünəni tapmaq üçün, yəni 49-u tapanda nağararaq böləni qismətə vurub, üstünə qalığı gələrik. A vur 1, üstə gəl A. Buradan A-nı tapsam, 49 çıxılsın 1 etmirmi? 48. İndi mən də buradan belə deyirəm ki, sizə, baxın, bura 49 veribdir. Bunun həllini göstərdim. Qalıq neçədir? 1. Bunu çıxdım, 48 oldu. Burada qalıq neçədir? 2. Burada onsuz sonunda çıxmalı. Qalığı çıxıram. Bu da qaldı 84. Bölən, hər ikisini bölən dediyinə görə biz bunların, bunu tapmalıyıq. Sadə vuruqlara ayırıram. 24, 2-yə bölürəm 12, 2-yə bölürəm 6, 2-yə bölürəm 3, 3-ə bölürəm 1. 2-yə bölürəm 4, 2, 2-yə bölürəm 21, 3-ə bölürəm 7, 7, 7-yə bölünür 1. İndi bunların əbobunu tapıram. Əbobun tapılma qaydasına görə bilir ki, hər ikisində ortaq olanları götürürük. 2, aha, bir də 3. 2-yə 2-yə vurdum 4, 4-ə 3-ə vurdum 12. Düzdür, 12. Deməli, bunların əbobu oldu 12. İndi deyir ki, bölənin ala biləcək ədədlərin cəmini tapın. 12-nin bölənlərini yazıram. 1, 12, 2, 6, 3, 4. Yəni, hansı ədədlər 12-nin bölənlərdir? 1, 12, 2, 6, 3, 4. Aha, elə bu qədər. İndi nə etməliyik? Bunların hamısını toplaya bilmərəm. Bu şərti ödəyənləri. 49-u 1-ə bölürəm. 49 qalıq qalmadı ki, onda 1-i götürə bilmərəm. Sonra 49-u 2-yə bölürəm. Aha, burada 8 olsaydı bölünər düzdür. Qalıq neçə qaldı? 1. Bunu da ödədi. 86-nı 2-yə bölürəm. Baxın, 86-nı 2-yə bölürəm. Burada qalıq qalmadı ki, onda 2-ni də götürə bilmərəm. 3-ə baxıram. 49-u 3-ə bölürəm. 13. 13 elədi, düzdür. Qalıq burada 1 qaldı, yəni 13 eləməli idi. 3 bunu da ödədi, buna baxıram. 86-nı 3-ə bölürəm. 14. Burada qalıq neçədir? 2. Bunu da ödədi. 12-yə çəkirəm. 49-u 12-yə bölürəm. Aha, 48 qalıq 1 ödədi. 86-nı 12-yə bölürəm. Deməli, bu 2-yə bölündü, ancaq 3-yə bölünmədi. Qalıq 2, bu da ödədi. 6-yə bölürəm. 49-u 6-yə bölürəm. 8, qalıq 1. Aha, 86-nı 6-yə bölürəm. Deməli, 8-də 6, 1 dəfə 26-da 4, qalıq 2. Bu da ödədi. 4-ə bölüb baxıram. Qalıq 1. Bunu da 4-ə böləndə 2, 6. Aha, burada da qalıq 2. Deməli, 4 də ödədi. 1-1 bölüb baxırsınız. A-nın yerini elə fikirləşincə bunları qoyursunuz. Şərt də bunu ödəməlidir. İndi biz xəttləmədiyimiz, yəni yumruyu aldıqlarımızı toplayırıq. 3, üstə gəl.
12 üstü gel 6 üstü gel 4'e 6 ile 4 10 12 ile 3 15 aha 15 10 25 demek düzgün variantımız 181'də B variantıdır. 182 182 belədir. Deyir ki, Əbub N üstəcəl 1 N çıx 1 N çıx 1 N üstəcəl 1 Olarsa Əbubunu tapın. Əbub nədir? Hər ikisində eyni olanlar. Baxın, hər ikisində N üstəcəl 1 var. Hər ikisində də N çıxılsın 1 var. Düzdür. Hər ikisində N çıxılsın 1. Ancaq bir şey var. Burada N üstəcəl 1 surətdədir. Burada N üstəcəl 1 məxrəcdədir. Burada evi tərs qiymətinə bərabərdir. Əgər bunlar belə olsaydı, biz necə ötürərdik? N üstəcəl 1, N çıx 1. Ortaq olan düzdür. Ancaq bu tərs qiymətinə bərabərdir deyib. Bunun əbubu 1 bölünsün. N üstəcəl 1, 1 bölünsün. N çıxılsın 1. Yəni belədir. Düzgün variantımız Y variantıdır. Sonra 183 nömrəli misalın izahına baxaq. 183-də belədir. Aha, deyir ki, 78-901 ədədinə hansı ən kiçik natural ədədi əlavə etsək, alınan cəm 18-ə tam bölünür. 18-in bölünmə əlamətini haradan yazın, buradan yazın. 18 bərabərdir. 2 vurulsun, 9. Düzdür. Deməli, bunun sonuna ədədlər əlavə olunanda birin 2-yə bölünmə şərtinə görə. Deməli, sonu 2 olmalıdır. 4 olmalıdır. 6, 8. Bu şərtləri ödəməlidir. Ən birincisi. A bəndində veribdir 2. Bunun üstünə 2 gəlsəm, bu 3 eləyə. Bölünməz axı. A bəndini götürə bilmərəm. B bəndində veribdir 4. 4 gəlsəm, yenə olmaz. Birin üstünə 4 gəlsəm, 5 etməzmi? 5 edir. Ah, biz sonu cüt olma olanlar axtarırıq. D bəndində 9. Aha, ola bilər. Çünki 0 olanda da biz bir iç bölünür. 9. Aha, 9 gəldi. Bu 10 elədi. 1 elədi. Aha, 9 elədi. 8 elədi. 7. Bu, deməli, 9 qiymətində ödədi. İndi baxın, görün, 9-a bölünür. 9-a bölünmək üçün nə olmalıdır? Rəqəmlərinin cəmi... Eyni zamanda 9-a bölünməlidir. Düzdür. Baxıram. 10, 18, 18-in 25 olmaz. Deməyə 9 qiymətdə olmadı. O bir variantda 11-dir. 11 gəlirəm. Aha, 2. Küt oldu. Aha, 1, 9, 8, 7. 10, 27. Aha, 27. 9-a bölünmür mü? Bölünür. Eyni zamanda sonu cütdür. 2-yə bölünmür mü? Bölünür. Deməli, hansını əlavə etsək? 11-i düzgün variantımız D variantıdır. 185-dən də eynisini etdik. 184-dən də çıxmaqdır. 12-yə bölünür. 12-yə də hansıları götürəcəm? 3-lə 4-ün bölünmə əlamətini. Birinci, 4-ə bölünmə, yəni son 2 ədədi əmələ gətirən rəqəmləri 4-ə bölünməlidir və ya 0-la bitməlidir. Sonra da 3-ə bölünmə şərti, yəni rəqəmlərin cəmi 3-ə bölünməlidir istifadə edib yazırsınız. 186 nömrəliyə baxaq. 186 belədir. Əbub N üstəcəl 7 N üstəcəl 8 N üstəcəl 8-i tapın. Aha, bunlar necə ədədlərdir? N üstəcəl 7, N üstəcəl 8. Bunlar ardıcıl ədədlərdir, düzdür. Ardıcıl ədədlərin əbubu nəyə bərabərdir? Ardıcıl ədədlərin əbubu 1-ə bərabərdir. Əçobunu soruşsaydı, bunun nəyini götürərdim? Hasilini götürərdim, düzdür. Ancaq bizdə əçobunu yox, əbubunu soruşun. Düzgün variantımız A variantıdır. 187-yə baxın. Hansı iki rəqəmli ədədin rəqəmləri arasında 0 əlavə etsəm, alınmış ədəd verilmiş ədəddən 6 dəfə böyük olar. Bu ədədin rəqəmləri cəmini tapın. Yenə iki rəqəmli ədəd A, B. Aha,
Rəqəmlərin arasına deyil, sıfır əlavə etsən. Belə bir oldu. Alınmış ədəd verilmiş ədəddən 6 dəfə böyük olar. Aha, biz bilirik ki, yaş məsələsindən bilirdik ki, bunu da belə edirsiniz. 6 dəfə böyüyü rahat olsun deyir. Çiç-çiç tərəfə vurun. Çiç-çiç tərəfə. Aha, deməli yazıram. Bax, 6 vurulsun. A, B. Bərabərdir A, 0, B-yə. Bunu açıram. 6 vurulsun. 10, A, üstəcəl 1, B. Bərabər, tərslic onluq 100 düzdür. 100, A, üstəcəl 0, üstəcəl B-yə. Vurub açıram. 60, A, üstəcəl 1, B. 6'ya vur. Neyi test? 6, B, 1, B-ni 6, B-yə vururam. Bərabərdir 100, A, üstəcəl B-yə, üstəcəl 0-a. Düzdür. İndi gətirirəm. Baxın, 60, A, 60, A. Bu da 100 A-nı. Yazanda neyi dəsildi? 40 A. 6 B, o da o tərəfi çiçəndə bərabərdir 5 B-yə. Düzdür. Hər tərəfi 5-ə bölsəm, burada nə qalar? 8 A bərabərdir B-yə. B-nin qiyməti, yadınızda saxlayın, burada 1 yazılıb, düzdür. B-nin qiyməti A-nın yanında durandır. A-nın qiyməti isə B-nin qarşısında durandır. B bərabərdir 8, tənasüb üçün fikirləşin. B bərabərdir 8, A bərabərdir 1. Bizə nəyi soruşur indi? Deyir ki, bu ədədin rəqəmləri cəmini tapın. Yəni, bunu soruşur. 1 üstəcəlisin 8 bərabərdir 9. 187-də düzgün variantımız Y variantıdır. 188-ə baxın. 188-də nə deyir? Deyir ki, əçob, bundan da etmişik, N üstəcəl 4, N üstəcəl 3. Bərabərdir. N kvadrat üstəcəlisin 7, N üstəcəl 12-yə bərabərdir. Yəni, bunların hasilinə. Baxın, bunların hasili ilə budur da. Toplayanda 7, N vuranda da 12. Düzdür. Elə buna bərabərdir. İndi deyir ki, bunların əbobu nəyə bərabər olasıdır? Ardıcıl ədədlərin əbobu nəyə bərabər oldu? Ardıcıl nə əbobu? 1-ə bərabər oldu. Bunda da düzgün variant yenə A variantıdır. Sonra 189 bununla eyni idi. Bunda 6 dəfə böyükdür 187-də. Bunda 9 dəfə böyükdür. Eyni misaldır. Sadəcə vurulsun 9 yazıb hesablayırsınız. Yenə eyni nəticəni, yəni eyni misalı eyni qayda ilə həll edirsiniz. 190 nömrəli misala baxaq uşaqlar. 190-cı misalımız belədir. 2 ədədin cəmi 203-dür. Bu ədədlərdən böyüyünü kiçiyinə bölüşdə natamam qismətdə 4, qalıqda 3 alınır. Böyük ədədi tapın. 2 dənə ədəd A üstəcəl B bərabərdir 203-dür. Bu ədədlərdən böyüyünü kiçiyinə, məsələn, A bölünsün B. Bərabərdir deyir. Natamam qismətdə, yəni cavabda 4, qalıqda 3 alındı. Böyük ədədi tapın. Buradan A-nı necə taparam? Böləni qismətə vurub, qalıq üstünə gələrəm. Düzdür. Gətirib bu misalda A-nın yerinə bu ifadəni yazıram. 4, B, üstəcəl 3, üstəcəl B, bərabər 203. Baxın, A-nı tapdım, gətirib A-nın yerinə bunu yazıram. 4, B, üstəcəl 3, üstəcəl B, bərabər 203. 4 B ilə 1 B, 5 B edərmi? 203-dən 3 çıxaram. 200 edərmi? B nəyə bərabərdir? 40-a. B-ni tapdım 40. İndi bilmirəm, böyük ədəd soruşur məndən. Böyük ədəddə tapmaq üçün B-nin yerinə gətirib burada 40-ı qoyub və yaxud da ki, 203-dən 40-ı çıxıb tapa bilərsiniz. Necə istəsəniz edə bilərsiniz. B-nin yerinə 40 yazsam burada. 40 vurulsun 40. Bax, 40 burada üstəcəl 3. 163 nə etdi? 163. Biri 163, o birisi isə 40-dır. Bizdən də böyüyünü soruşduğuna görə 163 götürürəm. Düzgün variantımız C variantıdır. 191-ə baxım. Aha, bu da eyni qaydadır uşaqlar. 192 nömrəli misalları həll edək. Bu da rum rəqəmləridir. 435. Deyir ki, ədədini rum rəqəmləri ilə yazılışını göstərin. Bax, A bəndində belədir. C, 2, 0.
C nədir? 115. Olmaz. B bəndində V, X, C. Burada sıra pozuldu. Düzdür, nə qarmalıyım? Ondan 5 çıxdım. 5, A, olmaz. Bu da 435. Aha, C variantına baxaq. C variantında da belədir. C, L, 1, V. 154. Bu da deyil, biz 435 almalıyıq axı. D variantına baxım. C, D, 2, 2, 3 dənə 2, V. Biz rum rəqəmlərində eyni hərfdən ən çox 3 dənə ola bilər. 3-dən artıq olsa, biz bunu ümumiyyətlə həll etməliyik. Çünki səhvdir deyərik. C nədir? 100-dür. D nədir? 500-dür. Burada çiç, sonra böyük gəldi. Necə? Biz bilirik ki, 500-dən 100-ü çıxırıq. 435. Aha, bizdə elə 435 soruşurdu. Bu hansı variantdadır? D variantındadır. 93, 94, 95 bunlar hamısı rum rəqəmlərdir. Uşaqlar ona görə etmirəm. 96 nömrəli misalə baxaq, 196. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 2246-dır. Bu ədədlərin ən kiçiyi neçə ola bilər? Ən kiçik dediyinə görə ən böyük 3 rəqəmli ədəd götürürəm. 999. Ondan sonraki neçədir? 998. İkisinin cəmini tapıb, 2246-dan çıxıram. 7, 8, 9, 9, 9 gəldim, 18, 1 də yadda 19, 1997, neçədən? 2246-dan 1997-ni çıxıram. 16-dan 7 çıxdım, nə qaldı? 9, 13-dən 9 çıxdım, 4, 13-dən 9 çıxdım, 4. Burada qaldı nə? 11. 11-dən 9 çıxdım, 2. 249. Bunların ən kiçik deməli neçədir? 249. Düzgün variantımız D variantıdır. Sonra 197-yə baxaq uşaqlar. A-nın yerinə deyil, elə rəqəmi yazaq ki, alınan ədəd 100 minliklərə qədər yuvarlaqlaşdırdıqda, misal köçürüm birinci onda, 15, A, 6, 3, 3, 5. Ədədində A-nın yerinə hansı rəqəmi, deməli, burada A-nın yerinə hansı rəqəmi yazmalıyıq ki, 100 minliklərə qədər yuvarlaqlaşdıranda belə bir ədəd alınsın. 1, 2, 3, 4, 5, 15, yanında 5-dən 0, belə. 1, 2, 3, 4, 5, aha, neyə dəsidir? 1 milyon 500 min, aha, alınsın. İndi bura neçə minə qədər? 100 minliklərə, tərtlik, onluq, yüzlük, minlik, 10 min, 100 min. 100 minliklərə qədər. Baxım, nəyisə rəqəmləri əskik yazmışam, deyəsən. 3-dən 3 dənə, 6, 15 təklik, 10-luq, 100-lük, 1000-lik, 10.000. Düzdür, bu da 100.000-lik. Aha, əskik yazmamışam, düz yazmışam. Aha, indi baxın. Yuvarlaqlaşdırma qaydasına görə biz bilirik ki, yuvarlaqlaşdırılan ədədin sağındakı ədəd 5, 6, 7, 8, 9 olarsa xətt keçilən üzərinə bir vahid əlavə olunur. Kiçik olarsa xətt keçilən olduğu kimi qalır. İndi burada 15-dir, düzdür, heç nə dəyişilməyibdir. Burada neçə olmalıdır ki, neçə olmalıdır ki, bunun üstünə əlavə olunmasın. Əlavə olunmasın. Biz də baxırıq. Dedik ki, 5-dən yuxarı olsa üstünə əlavə olunacaqdır. Aşağı olsa onu nə yazarım? 0, 1, 2, 3, 4. Bunları qoysam, bu eyni cavab alınır. Deməli, bu hansı variantımızdadır? Y variantındadır. Sonra 198-də eyni qaydadır. 199-a baxaq. 41,
A 8, B 7. Ədədində A üstəgəlsin B. Bərabərdir 7-dir. B-nin yerinə hansı ən kiçik rəqəmi yazdıqda ədədin 10 minliklərə qədər yuvarlaqlaşdırılmasından alınan ədəd belə olar. 4. Aha. 410 min alınar. Birinci, deməli bunun yuvarlaqlaşdırılan yerini tapım 10 minliklərə. Təklik, onluq, yüzlük, minlik, 10 minlik. Düzdür. A ilə B-nin cəmi də 7 olmalıdır. İkisinin cəmi 7 olmalıdır. Aha. Bunu da yuvarlaqlaşdıranda bax, yenə dəyişilməməlidir. Dəyişilməməlidir. Bunda A-nın yerində dura bilən ədəd neçə olmalıdır ki? Neçə olmalıdır ki? Bunu yuvarlaqlaşdıranda üstünə gəlinməsin. Məsələn, A-ya verə bilərəm. Nə? 0, 1, 2, 3, 4. Düzdür. 4 verə bilərəm. 5 versəm olmaz. Düzdür. 5 versəm olmaz. İndi deyir ki, B-nin yerindəki ədədi də bilmirəm. Ancaq deyir ki, B-nin yerinə hansı ən kiçik rəqəm yazsam? B-nin yerinə. B-nin yerinə ən kiçik rəqəm. Məsələn, ən kiçik rəqəm deyəndə neçəni nəzərdə tuturuq? Deməli, burada A-nın yerinə 3 yazsam, B-nin yerinə 4 yazsam, bu ikisinin cəmi 7 edərmi? İndi ən kiçik qiymət dediyinə görə, demək mən bura A-ya kiçik qiymət verməliyəm ki, bu ifadə kiçik qiymət alsın, düzdür. Deməli, mən hansı qiymət qoymalıyam? 3 və 4-ü. Deməli, B-nin 3 qiymətində. Düzgün variantımız hansı variantdadır? 199 B variantındadır. 200-cü sual mediandır. Burada sual səhv var uşaqlar. Medianda biz bilirik ki, birinci belə verilibdir misal 16, 8, 12, 15. Bunları artan sırayla düzməliyik. Düzdür, 18 deyil, 8-dir. Artan sırayla 8, 12, 15, 16. Medianı deyildi ki, cüt saydadırsa ortadan ikisini götürürük. Toplayıb ikiyə bölürük. Ancaq burada elə bir cavab yoxdur. Ona görə məcbur qaldıq verilən formada götürməyə. Ancaq medianın forması ilə deyil axı. 8 ilə 12-ni topladım. 20, 22-yə böldüm 10. Yəni verilmiş şərtə görə 10 A variantı aldım. Ancaq düzgün olması üçün artan sırayla düzmək lazımdır. Sonra modasını tapın. 203-də 2, 8, 1, 5, 2. Modanı soruşur. Moda nədir? Ən çox təkrarlanan ədəddir. Burada ən çox təkrarlanan neçədir? 2-dir. Deməli, bizim modamız 2-yə bərabərdir. Uşaqlar, vaxtınızı ayırıb, baxdığınızı görə hər birinə təşəkkür edirəm. Səliqəsizliyə görə üzrlü sayın. Sağ olun, özünüzə yaxşı baxın.